Dəyişib gərdişindi zamanın. Solub yasəməni bağın, baxcanın. Sabaha qalmayıb vallahi gümanım, bu dünyadan çıxıb getmək istəyirəm. Yalan vədlər ayaq tutub yeriyir, kasıbın qəddini kədər qəməyir. Gözün gördüyünü dil deyənməyir, bu dünyadan çıxıb getmək istəyirəm. Ürəklər sevgisiz, saxta məhəbbət, qəlblərdə yurt salıb riya, xəyanət, ən ucuz söz olub ar, namus, qeyrət, bu dünyadan çıxıb getmək istəyirəm. Kəmaləyəm, kükrəyən, daşan bir seləm. Elin dərdi ilə yanan ürəyəm. Desəm öldürərlər, deməsəm ölləm. Daha bu dünyanın çiyisi çıxıb. Bu dünyadan çıxıb getmək istəyirəm. Bu dünyadan çıxıb getmək istəyirəm. Şeir Kəmalə Məcidova səsləndirdi Rahid Vahidoğlu.